Prezident Ilham Əliyev və birinci xanım Mehriban Əliyeva Moskvada TAS agentliyinin mənzil qərargahında Rusiya və Azərbaycanın diplomatik münasibətlərinin 30 ili TAS və Azertacın fotolarında adlı ekspozisiya ilə tanış olublar. 20 fotoşəkildən ibarət olan ekspozisiyada Rusiya və Azərbaycan xalqlarının siyasi, iqtisadi, hərbi, mədəni və digər sahələrdə dostluğunun və əməkdaşlığının tarixinin ən yeni dövrü barədə söhbət açılır. Prezident İlham Əliyev sərgi ilə tanışlıqdan sonra TASS agentliyinin mənzil qərargahında Rusiyanın aparıcı kütləvi informasiya vasitələrinin rəhbərləri ilə görüşüb.